Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kəlbəcərdə hərbi qulluqçumuz qəza nəticəsində həlak olub. Unikalın məlumatına görə hadisə Göygöl-Kəlbəcər avtomobil yolunun Ömər aşırımı adlanan hissəsində qeydə alınıb. Hərəkətdə olan Azərbaycan ordusuna məxsus KAMAZ markalı yük avtomobili idarə etmədən çıxıb. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı 1995-ci il təvəllüdlü Zaqatalı rayon sakini, müddətdən artıq xidmət edən hərbi qulluqçu Vahid Ərəblinski vəfat edib. Qeyd edək ki, vəfat edən hərbiçimiz General Balakişi Ərəblinskinin nəticəsidir.